Rusiyada beynəlxalq reyslərin bərpa olunma tarixi avqusta təyin edilir. Rusiyanın Aeroflot Hava Yolları şirkətindən OXİ24.com-a verilən məlumata görə Rusiyaya getmək və ya oradan gəlmək istəyən Azərbaycan vətəndaşları bunu yalnız avqustun 1-dən etibarən edə bilər. Bütün beynəlxalq reyslər yalnız bu ilin avqust ayından etibarən bərpa ediləcək. Hazırda yalnız daxili reyslərə icazə verilir. Əlbəttə ki, koronavirus pandemiyası ilə bağlı vəziyyətin kəskinləşməsi və karantin rejiminin yenidən tətbiq edilməsi durumunda uçuşlar yenidən ləğv edilə bilər. Bu halda bilet üçün ödənilən pul müştərilərimizə geri qaytarılacaq deyə Aeroflotdan bildirilib.